başımıza açırsan Aybalı. Bax, zəng eləyirik, telefonlara da cavab vermirsən. Bir yandan da bu Allah saxlamış Esmir ha. Dil boğaza qoymur ki, deyə akıb götürdü pulu, apardı, xərclədi, dostları ilə yedi, içdi, keyf elədi. Esmir olan başqına gözləyirsən ki, ondan başqa nə danışa bilər ki? Neynəsin, yazıq qız. De, qızılları götürdün, apardın. Mən də arxayın oldum ki, indi borclarla bəs eləyəcək də. Bəs eləmədi də, ana, bəs eləmədi. Bəs eləsəydik, burada nə işim var idi mənim? Sözlə deyəndə xətirə deyil. Ay bala, adama nə qədər öyüd nəsiyyət eləyərlər. Nə qədər yalvararlar, yaxararlar. Əl çək də bu axmaq işlərdən də. De, qardaşım bax şirkətdə işləyir. Apardı səni də yanına düzəltdi. 5-10 manat çörək pulu qazanırdın da. Ay bala, sal başı aşağı. Çörəyi qazan da. Əl çək də bu axmaq işlərdən. Allah eləməsin. Bax, birdən salamat qurtarmazdın hə. Mən bu yaşımda nə tər aparım qoyum sən o qara torpağına. Yaxşı, yaxşı görək, bəs yenə başladın öyüd nəsiyyət verin. Yeridir, qoy bir durum da buradan da. İndi neyim mən? Dayanım qıraqdan baxım ki, sən öz həyatını necə məhv edirsən. Mən heç nə eləmədim ona. Hamısını eləyən natiq oldu. Uşağımı aldarım mən. Bəs deyirsən Allah ki, sən danışanda bir qıraqdan baxan da elə bilər ki, nə bilim, bir məhsuliyyətdir, bir ciddi adam danışır. Sən gördün, arvadın hamilə idi. 2 dəqiqə vaxt apar bu qızı, həkimə göstərmədin, Elə danışmaqla bax. Nə bilirsiniz, nə olacaq uşaq olandan sonra? Bəlkə mən uşağı görəndən sonra ciddi olacaqdım, bəlkə məhsuliyyətdə olacaqdım. Əsıl atı olacaqdım bəlkə. İnşallah. İnşallah Allahın köməyinə yenə də uşağımız olar. Onda mən baxacam, görüm necə ciddi olursan, necə məsuliyyətli olursan, necə atalıq hissi gəlir sənə. İnşallah. Gələcək, gələcək. Sən narahat olma. Amma bu dəfə uşağımı heç kəsə verən deyil. Olsun, olsun. İnşallah. Akif, Akif, yaxşısan sən? Yaxşıyım da, yaxşıyım. Sənə nə olub? Üstəntik zatsan belə. Qorum. Bəs də yenə gözün yaşını tökdün də, elə bir dəfin məclisinə gəlib, görürsən ki, sağ salamatam da. Elə qorxutdun ki, bizi. Kim eləyib bunu? Yenə başladı da, bu ikinci müstəntiqdə gəlib deyəsən. Ağrın yoxdur ki. Ya, yaxşıyam biraz. Gəlin bunu götür, aparsa, nə olar? Bayağı səhərdən başımı xarab edib, öyrə nəsiyyət verir səhərdən. Görsən nə deyir, Mətir? Ay bala, neyim, ürəyim ağrıyır da sənə, danışmıyorum. Danışdın da ana, bildim də başa düşdüm sənə. İmkan verin, biz dincəlim burada. Şükür, yaxşısın. Biz gedək Sərə xala, birazdan gələrik. Yaxşıyam, narahat olmayın. Biz o həkimə denən bunu tez gəlir, çarşı, qolum qurudu burada, ölürəm. Qoy gəlib bunu müayinə eləsinlər, görək nə deyəcəklər, biz çıxıq. Yaxşı. Hakim, sənə qurban olun. Bax, əsəbləşmə, yaxşı, sənə olmaz, ha? Yaxşı, telefonunu verib, sonra get. Qurban olun, əsəbləşmə, sakit uzaq. Yaxşı, indi gəlib müayinə edəcəklər. Buradan biz. Yaxşı. Bir şey olsa bizə. Eyb yox, Raz. Nəyə? Görərsən sən.